Ötən il ölkəmizə 1 milyon 600 min turist gəlib və artıq bir aydır qış turizminin başlamasına baxmayaraq maraq kifayət qədərdir. Bu göstəricilər növbəti turizm mövsümünə də böyük ümidlər yaradır və bu sektor üzrə gözləntilər əməkdaşımız Nuray Mustafanın reportajında. Ölkəmizdə yeni turizm marşrutlarının yaradılması, 5 ulduzlu otellərin istifadəyə verilməsi, eləcə də peşəkar kadrların hazırlanmasına diqqətin artırılması Azərbaycanı turizm ölkəsi kimi tanıdıb. İndi istənilən fəsildə turistləri qəbul etmək potensialı var, xüsusilə də qış turizmi üçün. Yeni ilin ilk günlərində həm paytaxtda, həm də regionlarda qarlı havanın müşahidə edilməsi qış turizminin canlanmasına gətirib çıxarıb. Ötən ilin statistik rəqəmlərinə nəzər salsaq, görərik ki, 2022-ci il ərzində ölkəmizə 1 milyondan çox turist axın edib. Gələnlərin böyük əksəriyyəti isə şimal-şimal-qərb rayonları ilə yanaşı bu dəfə cənub və cənub-qərb rayonlarını seçdi. Sevindirici haldır ki, artıq bir ayda ölkəmizdə qış turizminin başlamasına baxmayaraq kifayət qədər maraq var. Təkcə dekabr ayı ərzində Azərbaycana 94 mindən çox xarici ziyarətçi gəlib. Ümumilikdə isə 2022-ci ildə bu rəqəm 1 milyon 600 min nəfər təşkil edib. İlin əvvəllərindən olan proqnozlar da bu istiqamətdə idi və proqnozlar özünü doğruldu. Ən çox xarici ziyarətçi Rusiya, Türkiyə, Gürcüstan, Səudiyyə Ərəbistan, İran, Hindistan, Pakistan, Küveyt, İsrail, Qazaxıstan, Özbəkistan kimi ölkələrdəndir. Bəzi bazarlar vardır ki, onlar 2019-cu rəqəmlərini belə üstələyiblər. Məsələn, yaxın şərq bazarından bu Oman, Yordaniya kimi ölkələrdir, Belarusdur, Pakistandır. Onlar 2019-cu rəqəmlərini belə üstələyiblər. Ümumilikdə indiyə qədər ölkəmiz 2019-cu ildə rekord sayda turist qəbul edib. Bu rəqəm 3 milyondan çoxdur. 2021-ci ildə 103% artım olub. Bura həm Bakı, həm də regionlar daxildir. Bölgələrdə, regionlarda qar sezonuna görə həftə sonu turlara daha çox üstünlük verilir. Burada həm yerli turistlər, həm də əcnəbi turistlər aktiv rol oynayır. Belə ki, xüsusən Rusiyadan gələn turistlər, yeni ildə Rusiyadan gələn turistlər uzun müddətli turlar alması bu daha nəzərə çarpan idi. Hələ də ki, Rusiyadan olan turistlər Bakıda görünməkdə davam edir. Yəni bu hələ də yəni bu ayın yanvarın 15-inə 20-sinə qədər şəhərdə olan paytaxtda olan otellərdə eyni zamanda regionda olan otellərdə gecələmə eləyirlər və bu da bizim üçün daha da avantajlıdır. Beləliklə, rəqəmlər və turizm sektorundakı canlanma növbəti mövsüm üçün daha böyük göstəricilərin olacağını proqnozlaşdırmağa ümid yaradır. Nuray Mustafa, Urfan Əliyev, Zahir Hüseynov, ASTV Xəbər.